bu gün də qarşıma çıxdı. Qadın evində belə deyək də ölü tapılıb, kəsilmiş, deşilmiş yaralarla və qadının həyat yoldaşı yaxınlaşıb polisə təhsil oldu. Yəni, cinayəti mərkələdir. Yəni, nə olursa olsun, səbəb nə olursa olsun, tam əleyhinə bütün hallarda həyat yoldaşını öldürür. Yəni, istəyir xəyanət olsun, istəyir nə olursa olsun. Düşünürəm, onun acığına gedib həyatını da yaşaya bilərsən, gözəl ailə həyatı da qura bilərsən, əgər özü xəyanətdirsə, bilmirik səbəbətdir. Ümumiyyətlə, bir çox halda xəyanət olur. Çox təəssüf edirəm bu hallar üçün. Çünki biri torpağın altında gidib, biri də dəmir parmaqlıqlar altında. Ona görə də dəyməz, valla dəyməz. Uşaqlar da qalır heç kiminsə ümidinə belə, nə deyim başına. Yəni, belə şeylər etmək olmaz, öldürmək olmaz. Çünki deyir ki, həmin vaxtda heç nə bilim, gözə görsənmir falan, çalışıb səbirli olmaq lazım. İnanın ki, cinayət törədəndən sonra o peşmançılıq özünü göstərir. Mən